Salam, hər vaxtınız xeyir olsun. Mən Günay Cəmalova. Sizlər üçün yeni mövzunu izah edəcəm. Lakin izaha keçməmişdən əvvəl qısa olaraq dərslərimiz haqqında məlumat vermək istəyirəm. Belə ki, 5, 6, 7, 8 və 9-cu sinifləri üçün onlayn şəkildə video dərslərlə hazırlığımız mövcuddur. Həmçinin ibtidai sinif müəllimləri üçün də, MİQE və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri üçün də hazırlığımız mövcuddur. Mən indi burada siniflər haqqında sizə qısaca məlumat vermək istəyirəm ki, hər sinif üzrə, baxın burada görürsünüz də, siniflər qeyd olunub 5, 6, 7, 8, həmçinin 9-cu sinifdə var. Hər sinif üzrə, deməli, dərsliyin izahı verilir. Dərslikdə mövzular olur, onların izahı verilir. Daha sonra mövzulara uyğun şəkildə dərslikdəki tapşırıqlar işlədilir və bununla yanaşı, yəni işlədiniz, öyrəndiniz, daha sonra əlavə vəsait işləməlisiniz. Əlavə vəsaitlərimiz də Namazovun çalışmalar kitabıdır və Dövlət İmtahan Mərkəzinin riyaziyyat kitabıdır ki, həmin kitablar üzrə olan sualları da hər sinif üzrə izah edirik. Baxın, 5-ci sinifdə sizə dərslərimiz hansı şəkildə olur göstərim, digər siniflərdə elə buna uyğundur. Gördüyünüz kimi belə bir səhifə açıldı. 5-ci sinifin üzərinə vurdum, belə bir səhifə açıldı. Mən sizə nə dedim? Dedim ki, hər sinif üzrə dərsliklər izah olunur. Baxın, dərsliyin üzərinə vururuq gördüyünüz kimi və dərslikdə olan bütün səhifələrin izahı video dərslər şəklində artıq yerləşdirilib. İstənilən birinin üzərinə vurub, istədiyimiz mövzunun izahına baxıb tapşırıqları yerinə yetirə bilərik. Dərsliklər YouTube-da ödənişsiz şəkildə də paylaşılıb. Daha sonra Namazovun 5-ci sinif üçün çalışmalar kitabı da baxın bu şəkildə izah olunub. Həmçinin Dövlət İmtahan Mərkəzinin 1-ci və 2-ci hissəsi də bu şəkildə izah olunub. İstədiyimiz səhifənin üzərinə vururuq. Baxın, belə video dərs gəlir. Oradakı bütün tapşırıqları izah eləmişik. Hər birinə baxıb, öz yəni mövzuları qəşəng öyrənə bilərsiniz. Yaxşı, öyrəndiniz, sonra nə edirsiniz? Heç nə, mövzuları öyrəndikdən sonra sınaqlar işləyirsiniz. Sınaqlarımız da var və sınaqlarımızın video dərsləri də var. Baxın, belə daxil oluruq. Üzərinə vururuq. Aha, belə səhifə açılır. Sonra sınağı işləyirik, məsələn, A bəndi. Yekunlaşdırırıq. Yekunlaşdırdıq. Daha sonra bizim nəticələrimiz görsənir və baxın, video dərs görsənir. Yəni, sınağın izahı görsənir. Yaxşı, dərslərimizə qoşulub yararlanmaq üçün nə etməlisiniz? Heç nə 077 325 70 77 nömrəsi ilə yazmalı və yaxud zəng etməlisiniz. Buyurun, qoşulun. Siz də öyrənin, biz də öyrədək və imtihanlara tam şəkildə hazır olaq. Keçək mövzu izahına. 6-cı sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Açırız kitablarda səhifə 86-nı, mövzumuzun adı tam ədədlərin çıxılmasıdır. Biz bundan qabaqki video dərslərdə tam ədədlərin toplanması haqqında öyrənmişik. Onsuz da müsbətlə müsbət toplamağı aşağı sinifdən əzbər bilirdiniz. Biz nə öyrənmişdik? İkisi də mənfi onda necə topluyuruq? Biri müsbət, biri mənfi onda, yəni ki, müxtəlif işarəli ədədlər onu necə topluyuruq? Ondan su kimi öyrənmişik və tapşırıqlar üzərində tətbiq eləmişik. Mən elə ki, çox rahat şəkildə öyrənmişsiniz. Kimsə öyrənmişsə, getsin bundan əvvəlki video dərsləri mütləq izləsin. Çünki burada həmin toplama bizə lazım olacaq. Hamımızın beynində oydu ki, biz toplamanı bildik, ne çıxmalı, ne necəyik, bax, indi onu öyrənəcəyik. Bax, burada nümunə üzərində qəşəng veriblər ki, biz bilirik ki, 8 üstə gəl, mənfi 3, neçə eləyir, toplamanı öyrənmişik də, baxırdıq, deyirdik, aa, ikisi də müxtəlif işarəlidir, biri müsbətdir, 8, mənfi 3 isə mənfidir, ağzımıza deyirik də mənfi 3, biri müsbət, biri mənfidir isə onu ne edir, modulca böyükdən kisiyi çıxırdı, bu modul 8-dir, bunun modulu 3-dir. 8 3-dən böyük olsun, 8-dən 3-ü çıxırdıq, cavab olurdu 5, düzdür. Və böyüyün işarəsi, modulca böyük olan 8-in işarəsi müsbət olsun, müsbəti götürdük burada, cavab olur müsbət 5. Və digər tərəfdən də biz bilirik ki, 8 çıxılsın, 3-ün də cavabı 5-dir. Deməli, belə çıxır ki, var, yazılar burada. Deməli, 8 çıx, 3 bərabər 8 üstə gəl mənfi 3-ə. Yəni, 8 üstə mənfi 3 gəlində 5 eləyir. 8-dən 3 çıxanı da 5 eləyir. Deməli, nə çıxır buradan? Bu, aydın olur ki, 8 çıx, 3 hələ 8 üstə gəl mənfi 3-ə bərabərdir. Hələ biz araşdırma aparıq, qaydana axırı deyəcəm, qoşu tam aydın olsun ki, qayda haradan çıxır? Bax, tezdən deyirəm. 8 üstə mənfi 3 gəlində bunun 5 olduğunu artıq bir əvvəlki dərslərdən. 8-dən 3 çıxanı da cavabın 5 olduğunu əvvəlki dərslərdən bilirik. İkisinin də cavabı eyni ədədir və deməli bununla bu bir-birinə bərabərdir. Yəni 8 çıx 3 elə 8 üstə gəl mənfi 3-ə bərabərdir. Və bunu biz təyin eləyəndən sonra baxırıq ki, qayda necə çıxardıblar onu deyirəm sizə. Baxırlar ki, 8-dən 3 çıxmaq elə 8-in üstünə mənfi 3 gəlmək deməkdir. Yəni bir ədəddən digərini çıxırsansa azalanın üstünə, bu azalan bu çıxılan deyil, yəni birinci ədədin üstünə ikinci ədədin, 8-dən 3 çıxmırlar, 3-ü çıxırlar da, bunun əksini gəlmək deməkdir. Yəni, bax, 8-in üstünə bu 3-ün
əksini gəlmək deməkdir. Başqa bir nümunə göstərəm. Məsələn, 7 çıx 2 1 305 eləyir də, düzdür. Mən bunu bu gün bu qayda doğru düz gəlir. 7 çıx 2 5 eləyirsə, qaydam nə idi? Azalanımla işim olmur. Elə müsbət kimi saxlayıram və ya mənfi nə desə işarəsi olsun saxlayıram. Azalanımın üstünə ikinci ədədim, yəni çıxılanımın əksini gəldim. 7 üstünə 2 deyil, 2 çıxmırdım. 2-nin əksi nədir? Mənfi 2. 7 üstünə mənfi 2 gəlirəm, görürəm doğrudan da molcu böyükdən, molcu 2-si çıxıram, 7-dən 2-ni çıxıram, cavab 5 olur. Yəni də eyni cavabı verir. Və buradan qayda çıxardıblar ki, bax burada yazıblar. 2 tam ədədin fərqini tapmaq üçün azalanın üzərinə, yəni bax 7 çıx 2-nin məsəl fərqini tapmaq üçün azalanın üzərinə, birinci ədədin üzərinə, azalan birinci ədəddir də bilirik. Azalanın üzərinə çıxılanın, yəni bax 2-nin əksini, müsbət 2 çıxırdı, 7-dən 2 çıxırdı da bu 2-nin yerinə mənfi 2 yazdım. 7 üstə gəl mənfi 2. Deməli, azalanın üzərinə çıxılanın əksi olan ədədi əlavə etmək lazımdır. Deməli, nə başa düşdünüz? Siz toplamanı öyrənmişsinizsə, çıxmanı artıq rahat həll edə bilərsiniz. Çünki biz çıxma əməllərini necəyik? Toplamaya çeviricik, rahat həll edəcəyik. Necə? Tezdən deyirəm. Əgər bizə çıxma əməli verilmiş olsa, birinci ədədimizin üzərinə, hansı ki ədədi çıxmırıq, o ədədin əksini gəlcəyik. Daha sonra toplama əməlini bildiyimiz üçün rahat şəkildə həll edəcəyik. İndi tapşırıqlar üzərində tanışıqda tam aydın olacaq. Əgər beyninizdə biraz sual qalıbsa, məsələn bir nümunə veriblər, o nümunəyə də baxaq. Bana deyiblər, mənfi 54 çıx mənfi 14. Düzdürmü? Baxın, nə demişdim? Burada çıxma əməli var da, çıx var. Bu ikisinin arasında çıx var. Azalanın budur. Düzdür, bu çıxma əməlidir. Bundan işim yoxdur. Çıxılanın budur. Nə demişdim? Çıxma əməlində azalanın üzərinə, azalanın nədirsə özür saxlayıram, üstə gəl. Çıxılanımın əksini gəlcəm. Mənfi 14-ün əksi nədir? Müsbət 14. Deməli, mən bunu belə yazacağım. Mənfi 54 üstə gəl 14 və buradan da modulca böyük olan ikisi çıxıram. Modulca böyük olan 54-dir, ikisi olan 14-dir. 54-dən 14-ü çıxıram, cavab olur 40. Və modulca böyük olan işarəsini götürürəm, qoyuram bura. Bunu toplamadan artıq bildim. Mənfi 40. Və salam. Çıxmanı bir dənə toplamaya çevirmək lazımdır. Azalanın birinci ədədinin üzərinə ikincinin əksini gəlirəm. Yəni çıxılanın əksini gəlirəm. İndi silirəm bunu. Keçək artıq görək bir dənə nümunə var da burada. Nümunələrə hələn baxaq sonra keçək tapşırıqlara. Bana veriblər 34002 köçürürəm bura. Çıxılsın 55892. Bu necə çıxırlar? Tezdən. Birinci gördün çıxma əməli azalan çıxılan gözündə aydınlaşdırır. Bu çıxma əməlinin işini olmasına bu azalandı, bu çıxılandı. Bu çıxmada bunlar azalan çıxılan eləyir də. Azalanımın üzərinə, yəni 34002-nin üstünə çıxılanımın 55892-nin əksini gəlcəm. 55892-nin əksi. Yəni bu 55892 əksi mənfi 55892-dir. Və ondan sonra toplama əməlinə bunu rahat həll eləyirəm. İkisi biri müsbət, biri mənfi olduğu üçün. Modulca böyük olandan, yəni 55892-də modulca ikisi olan, yəni 34002-ni çıxıram, cavab olur 21890 və modulca böyük olan ədədin işarəsi mənfi olduğu üçün mənfini götürüb cavabın qabağında yazıram. Cavab oldu mənfi 21890. C bəndinə baxın, nümunədə C bəndi də var, lövhəni siləyib baxaq. Hələ üstündə baxaq lab. Bax, azalan, bu da çıxılan, bu çıxma əməli, bunu birini azalan edib, birisini çıxılan edib. Azalanımı necə var yazıblar? Üstünə gəlirlər, çıxılan 57392-nin əksini, yəni ki, müsbətin əksi mənfidir də, mənfi 57392. Sonra toplama qaydasına görə modulca böyük olandan, bu 67-dir, üzr istəyirəm, modulca böyük olandan, modulca ikisi olan çıxıblar və modulca böyük olan işarəsi müsbət olduğu üçün cavab elə müsbət 10000 alınıb. Keçdik artıq çalışmalara, yəni çalışmaları bir yerdə həll edək. 1. Çıxma əməlini toplama əməli ilə əvəz edin. Problem deyil, A bəndi. 25 çıx 9 deyiblər bizə. Necə eləyirdik? Baxırdım, aha bu azalandı, çıxma ilə işim yoxdur, bu çıxılandı. Yəni 9-un bütöv, düzdür. Nə eləyirdim? Azalanımın 25-in üstünə, çıxılanımın 9-dur da çıxılanım. 9-un əksi nədir? Mənfi 9. Mənfi 9 üstünə, azalanımın üstünə çıxılanın əksini gəlirdim. Bu qədər sadə. Həll etdiyimiyib, amma biz həll edəyik. Daha öyrənmişik olsun bunları, həm də öyrəndiyimiz biraz da mühkəm yadımızda qalsın deyə. Modulca böyük olandan biri müsbət, biri mənfi olduğu üçün böyükdən 2-ci çıxıram, 25-dən 9 çıxıram, cavab olur 16 və modulca böyük olan müsbət olduğunu cavab müsbət də qalır. Keçdik B-yə. 16 çıx 19. 16 çıx 19. Necə edirdim? Çıxma əməldi, bu azalandı, bu çıxılandı. Azalanımın üstünə çıxılanın 19-un əksini gəlməliyəm. Mənfi 19 və salam. Sonra da yerini getirirəm. Modulca böyükdən 2-ci çıxıram. 19-dan 16-ı çıxıram. Cavab olur 3. Və modulca böyük olan ədədin mənfi olduğu üçün işarəm də mənfi olmalıdır. Keçdim C-yə. A, B, C. Mənfi 709 çıxılsın 1290.
9 düzdür mü? Yenə də baxıram. Azalanın bax bütöv budur. Mənfi 709. Çıxma əməli heç. Bu da oldu. Bak, çıxmaya da fikir misin? Bu mənfi 209 kimi baxmırsan. Ha, 1209 kimi baxsan. Çıxma, çıxmayan işin olmasın. O çıxma sənin üçün azalan və çıxılanı təyin eləmək üçündür. Bax, buna bax bütöv. Bir de buna bax. Bir de bu ortadaki çıxmaya baxma. Azalanım mənfi 709'dur. Yani mənfi 709 kimi yazıram. Üstüne gələm çıxılanımın əksini. Yəni 1209'un əksi. Mənfi 1209'un yox abi. Bu çıxma çıxmanı göstərir. Hələ ki mənfi kimi baxma buna. 1209 sənin çıxılanın. 1209'un əksini. 1209'un əksini nedir? Mənfi 1209'dur. Ve salam bərabərdir. Mənfi. İki dənə mənfinin toplanması da bu. İki dənə mənfi toplanır ne edirlər? Adi formada toplayıb qabağına mənfini qoyurlar. Mənfini indidən qoydum. 1209'un üstünde 709'u gəldi. Cevab olur 1918. Ve salam. C bəndində işim bitti. Keçdik C bəndinə. A çıx B. A çıx B. Bu çıxma əməlidirsə, bu azalandı, bu çıxılandı. Azalanımın A'nın üstündən çıxılanımın fərqini, B'nin əksini, çıxılanımın əksini. B müsbət B'dir burada, əksin olacaq mənfi B. A üstü gəl mənfi B. Və salam. Keçdik C D bəndinə. D bəndi. M çıx mənfi N yazıblar. M çıx mənfi N. Yenə də çıxma əməli budur, düzdür mü? Bu azalan sayılır, bu bütövlükdə çıxılan sayılır. Bu çıxmayan işim yoxdur, bu mənfi N'dir. Azalanımın üstünə çıxılanımın əksini, yəni mənfi n-in əksi nədir? Müsbət n. Müsbət n-i gəlməliyəm. Və salam. D ilə də işimiz bitdi. Lövhəni biraz sileyim. Digər bəndlər üçün də yer qalsın. Davam edəcəm. Yəni lövhəni silib. Bunun hamısını birdən seçim. Yəni delete bunlar getdi işin dalıca. Keçdi Y bəndinə. Y bəndi. Mənfi 24 çıxılsın, mənfi 23 belə bir şey verilib. Düzdür. Yenə də bu çıxma əməli budur. Onda bu azalandı, bu çıxılandı. Çıxmaya fikir verirəm, amma qalanı çıxılan olur. Deməli, azalanımın üstünə, yəni mənfi 24-ün üstünə çıxılanımın mənfi 23-ün əksini gəlməli. Mənfi 23-ün əksini nədir? Müsbət 23. Deməli, mənfi 24-ün üstünə 23-ü gəlir, müsbət 23. Sonra həll eləməkdə problemdir. Modulusa böyük olan biri mənfi, biri müsbət olduğu üçün modulusa böyük olanı, modulusa kiçik olanı çıxıram. 24-dən 23 çıxıram, cavab olur 1. Və modulusa böyük olanın işarəsi mənfi olduğu üçün mənfi 1. Mənfini də bura yazıram. Y-dən işim qutarı keçdik Ə bəndinə. Mənfi 18 çıxılsın, mənfi 76. Yenə də baxırsınız. Bu çıxma əməlidir, bundan işim yoxdur elə ki. Bu azalandı. Onda bu çıxmayan işim yoxdur. Digər tərəfdə qalanlar da olur çıxılan. Azalanımın üstünə, qaydanı hədif təkrarlayıram. Nə idi qaydamız? Çıxma əməlidir. Azalanın üstünə çıxılanın əksini gəlsən. Mənfi 76-nın əksini nədir? Müsbət 76. Elə yazıram müsbət 76. Və sonra həlləməkdə ki, biri mənfi, biri müsbət olduğu üçün toplam əməlində bilən ki, modulusa böyük olan ikisini çıxıram. Yəni 76-dan 18-i çıxıram, cavab olur 58. Və modulusa böyük olan 76 müsbət olduğu üçün bu da müsbət kimi qalır. Keçdik F bəndinə. 24 çıxılsın, mənfi 21. Belə bir şey verə bilər bizə. Nə edirəm? Azalanımın üstünə, 24-ün üstünə. Bu çıxmayana işim yoxdur. Çıxmadan sonra nə varsa o hamısı bütöv çıxılan sayılır. Çıxılanımın əksini gəlməyəm. Yani, mənfi 21-in əksini nədir? Müsbət 21. Yəni ki 21-i gəlir. Müsbət 21 deməkdir bu. 24 ilə 21 toplamda cavab olur 45. Keçdik G bəndinə. G bəndi. 39 çıx 0. Əslində hələ bir sualımız var. 39 elə çox uzadmıram. Yazıram hələ 39. Keçdik H bəndinə, H bəndinə. Deməli, mənfi A çıx B. Yazıram bura, mənfi A çıx B. Baxın, bu çıxma çıxmanı göstərir. Onda çıxmanın sol tərəfdə bütöv bu azalandı. Bu çıxmanın sağ tərəfdə bu da çıxılan sayılır. Azalanımın üstünə, mənfi A'nın üstünə, çıxılanın B-də axı, müsbət B. Çıxılanımın əksini gəlirəm, yəni ki, mənfi B-ni. B-nin əksi mənfi B-dir. Və salam, deməli, birinci tapşırımla işimiz qutardı. H, neydi o? A'dan H-ya kimi bəndlər vermişdi. Hamısını bir-bir göstərdik. Həllərini də verdik ki, cavablar neçə alınır, onları da tapdıq. Keçək ikinci tapşırığa. Görək ikinci tapşırığı ne deyib? Hesablayın. Nümunə də verib nəsə. Ha, bildiyimiz nümunə də çıxma əməli nəyini bilər? Birinci, azalan budur. Bu bütövlükdə çıxılan sayılır. Bu çıxma əməlidir. Bu azalan çıxılan. Azalanın üstünə mənfi 25 üstünə çıxılanın. Yəni mənfi 25-in əksini müsbət 75-i gəlir. Cavabı tapıblar. Biz də eyni qaydada ikinci tapşırığı həll edirik. Başlayaq A bəndində nə veriblər? Mənfi 10 çıx 20. Nə edəcəm? Azalan, bu çıxmayan işim yoxdur. Sağındakı da olur çıxılan. Mənfi 10-un, azalanın üstünə çıxılanın 20-nin əksini gəlirəm. Yəni ki, mənfi 20-ni.
Və burada da mənfi 10 ilə mənfi 20-ni toplayanda toplamadan su kimi əzbər verirəm ki, cavab elə mənfi 30 olur. Çünki ikisi də mənfi olduğu üçün rahat formada 10 ilə 20-ni toplayıb qabağına mənfini qoyuram. Keçdik B bəndinə. Mənfi 53 çıx 32 veriblər. Mənfi 53 çıx 32. Yenə də azalan budur. Bu da çıxılandır. Çıxma mənimlə işim yoxdur. Bu bunları azalan çıxılan çevirir. Azalanımın üstünə çıxılanımın 32-nin əksini gəlirəm. Mənfi 32-ni. İkisi də mənfi olduğu üçün 53-ün 32-nə rahat formada toplayıram. Cavab olur 85 və qabağına mənfini də qoyuram. Keçdim C bəndinə. A, B, C. 1 çıx 100. 1 çıx 100. Bu azalan, bu çıxılan. Düzdür. Azalanımın üstünə 100-ün əksini, çıxılanımın əksini gəlirəm. Mənfi 100-ü gəlirəm. Və baxıram, biri müsbət, biri mənfi olduğu üçün modulca böyükdən ikisini çıxıram. Yəni 100-dən biri çıxıram, cavab olur 99. Və modulca böyük olan ədədin mənfi olduğu üçün cavabım da mənfi olmalıdır. Keçdim A, B, C, C bəndinə. Mənfi 22, çıx 22. Belə bir misal verilib. Azalan budur, çıxılan budur. Ortaya çıxmayana işimiz olmur. Azalanım mənfi 22-dir. Üstünə çıxılanımın əksini. 22-nin əksini nədir? Hələ mənfi 22. Mənfi 22 üstünə mənfi 22 gəlirəm. İkisi də mənfi olduğu üçün 22-lə rahat forma toplayam. Cavab 44 olur və cavabın qabağında mənfini qoyuram. Bunu toplamadan öyrənmişik. Keçdik D bəndinə. Mənfi 13 çıx 72. Azalan, bax budur. Çıxılan budur. Çıxmanın sonundakı azalandır, sağındakı çıxılandır. Deməli, azalanımın üstünə, mənfi 13-ün üstünə nə gəlirəm? Çıxılanım 72-də 72-nin əksini. Yəni ki, mənfi 72-ni gəlirik. Mənfi 13, mənfi 72 ikisi də mənfi olduqca rahat formada toplayıram. 72-nin 13 cavab edir 85. Və 2 dənə mənfini topladığım üçün cavab mütləq mənfi alınmalıdır. Keçdik Y bəndinə. Y bəndi. 7 çıx 8. 7 çıx 8. Bu azalandı, bu çıxılandı. Azalanımın üstünə çıxılanımın 8-in əksini gəlirəm. Mənfi 8-i. Biri müsbət, biri mənfi olduğu üçün modulca böyükdən modulca kiçiyi çıxırıq. 87-in çıxırıq cavab 1 olur. Və modulca böyük olan ədədin işarəsi mənfi olduğu üçün cavabım da mənfi olmalıdır. Mənfi 1. Artıq Y, Ə bəndi. Ə bəndi. Hani? 44 çıx mənfi 56. Düz görürəm də. Hə, 44 çıx mənfi 56. 44 çıx mənfi 56. Gəldi 44 üstündən nəsə gələcək. Amma siz bir dənə rahat yol deyim, yavaş-yavaş birinci qayda ilə gedirdim. Ümumiyyətlə 2 dənə çıxma gəlirsə, bunlar bir-birinin üstünə çıxacaq, üstə gələcək. Yəni bunu belə də görə bilərsiniz. Həmişə 2 dənə çıxma görəndə bunu belə yazıb 44. Aha, 2 dənə çıxmadsa bu çıxma bunu tərsinə fırlayır. Bu çıxma gələcək bunun üstünə. Belə deyim, üstə gələ 56 kimi də yaza bilərsiniz. Amma eyni mənfiyə düşəndə onsuz da eyni cavabı gəlirsiniz. Bax, azalanımın, bax bu azalandı. Bax bu çıxma məldi. Bu heç azalanım budur. Çıxılanım artıq bu mənfi işarəsinə bir yerdə 56-dır. Çünki bu heç bunun sağındakı bütöv çıxılan sayıdır, sonundakı azalan sayıdır. Azalanımın üstünə, 44-ün üstünə çıxılanımın mənfi 56-nın əksini, müsbət 56-nı gəlsin. Mənfi 56-nın əksini, müsbət 56-dır axı. 44-ün 56-nı toplamağı da su kümbüsü cavab olur 100. Bir dənə bunu silim. Əyə kimi gəlmişik, yer olsun da. bu sonu Y, Ə, F, F-də qədər düzdür. Bunu F edeyim də, belə görə bu F-dır. F, mənfi 9, bunu heç görə yazmazdım. Mənfi 9 çıx 0 ələ, neçə eləyəcək? Burada heç qaydaya ehtiyac yoxdur. Çünki sıfırdan, bir ədəddən sıfır çıxanda ədəd özü qalır. Yəni mənfi 9-dan sıfır çıxınsa hələ mənfi 9 özü qalır. Çünki sıfır heç nədir. Keçdim G bəndinə. Mənfi 25 çıxılsın, mənfi 75. Belə bir ədəd verilib. Bu çıxma əməlidirsə bunun sol tərəfində, bax bu bütövlükdə olur azalan, sağ tərəfində bu bütövlükdə olur çıxılan. Azalanımın üstünə, mənfi 25-in üstünə çıxılanımın mənfi 75-in əksini gəlməliyəm. Mənfi 75-in əksi də müsbət 75-dir. Biri mənfi, biri müsbət olduğu üçün modulda, modulca böyükdən modulca kiçiyi çıxıram. Cavab olur 50, 75-in 25-i və modulca böyük ədədin işarəsi müsbət olduğu üçün cavabında müsbət qalır. C-di keçdik aşağı, sonuncu bənddə ikinci tapşırıqda. 6 çıx mənfi 6. Yenə də bu azalandı, bu çıxma məlidir, bu heç. Bu da çıxılandı bütövlükdə. Azalanımın üstünə, 6-nın üstünə çıxılanımın, yəni ki, mənfi 6-nın əksini gələn, müsbət 6-nın, 6-ya 6 cavabı nəsə olur? 12. Və salam, ikinci tapşırıqda işimiz bitdi. Bir dənə lövhəni təmizləyək, keçək üçüncü tapşırıqa. Səbirli olun. Bunların hamısını seçin, bir dəfə silin. Hamısını seçdik. Deyilət vuraq, getdilər. Keçdik, neçənci tapşırıqa? Baxmaq, aha. Üçüncü tapşırıqa. Nöqtələrin yerinə uyğun gələn ədədi yazın. 0 çıxılsın,
Belə şifahi fikirləşə bilirəm mi? Prosit M2 söylediğinizi başlayalım. Siz de aydın başa bilirsiniz. Birincisi bu asantdır. Sıfırdan neyse çıxsa onu mənfi eşit 8 anlar. Götürüm, böyüdüm. Orada baxaq. Gözlüyün. Gələm nazikləşdirim. Gələm bura. Hani haradaydı bu? Sıfır. Sıfır üstə gəl. Neyinsə əksi. Düzdür. Sıfırın üstünə neçə gələndə mənfi eşit 8 anlar. Mənfi eşit 8 gələndə. Toplama kimi baxsam buna. Sıfırın üstünə mənfi 8 gəlsəm. Mənfi eşit 8 anlar. Deməli bunun üstünə mənfi eşit 8 gələmsə. Deməli burada bunun əksi vardır. Mənfi eşit 8 əksi nedir? Müsbət eşit 8. Deməli burada 0 çıx 8 de ki. Sıfırın üstünə bunun əksini mənfi eşit 8'i gəliblər. Və cavab mənfi eşit 8 alınır. Bak burada birden neyse çıxıblar. Cavab mənfi 1 olub. Düzdür. Bak bakayım tənli kimi baxaq bunlara. Qoy tənli kimi baxaq ki üstü tam aydın olsun. Gözlüyün. Məsələn üstü tam aydın olsun. Böyle özüm fikirləşə bilirəm şifayı. Bak siz de böyle düşünürsünüz. Qələmi qalınlaşdırım tezden. Gəldim bura. Uzun geçecek ama qoy başa düşürsünüz. Hansıydı? 3. Bak x kimi baxacağım lab sizin için. 0 çıxılsın x da. Bilmem isə. Bərabər mənfi 8. Artık toplamı çıxmağa bilirsiniz de. Bu nədir? Azalan, çıxılan fərq. Bak çıxılan tapmaq üçün, x tapmaq üçün neyini edirik? Artık adında bir ütüsü odur. Tənlik elə tənlikdir. Hə, bütün tənliklər de eyni şeydir. Çıxılan tapmaq üçün neyini edirik? Əzbər biz azalandan neyini edirik? Fərqi çıxırdıq. Yəni sıfırdan çıxmalıyıq mənfi 88-i. Düzdür, bundan bunu çıxmalıyam. Və mən də artıq çıxma əməlinə əzbər bilmək bu azalandır, bu çıxılandırsa. O zaman biz ne edirik? Azalanın üstünə çıxılanın əksini. Mənfi 88 eksi müsbət 88 bunu gəlirik. Bunda x bərabər olur 88. Və salam. Deməli burada 88 olmalıdır. Bu cür tapa bilərsiniz. Silirəm bunu, keçək digərinə baxaq. Bu A'ydı. Mən bir-bir göstərəcəm, sileceğim uzun-uzun da olsa. Bak bu ədəd nədir bilmirəm, x deyirəm ona. Çıxılsın 9 bərabərdir mənfi 5 belə deyiblər. Deməli onun yerində nə olmalı tapmaq üçün bu belə düşünə bilərəm. Azalan, çıxılan fərq. Azalan tapmaq üçün biz neyini dedik? Çıxılanla fərqi topluyurduq. Yəni mənfi 9'un üstünə mənfi 5'i gəlməliyəm. Burada x bərabər olur. X də mənfi olduğu üçün mənfi 9, mənfi 5 neçə edir? Mənfi 14. 9'la 5'i toplusunda x də mənfi olduğu üçün. Deməli burada, amma o zaman düz olmur axı, mən neyi səhv edim? Bir də gidiyorum, neyse düz götürməmişəm. X 9 bərabərdir mənfi 5. Azalan tapmaq üçün. Aha, hə, səhv eləmişəm də. Bir dəqiqə, bir dəqiqə, üzrlü sayın. Deyirəm, axı, neyse düzələmədim. Bu, müsbət 9 kimi görsənir də. 9'dur bu. 9'un üstünə mənfi 5'i gəlməliyəm. Düzdür. Burada x bərabər olur. 9'da mənfi 5 gəlir. Biri müsbət, biri mənfi olduğu üçün böyükdən 2'yi çıxırıq. Modulca böyükdən 9'dan 5 çıxırıq. Cavab olur 4. Və modulca böyükün içərisində müsbət olduğu üçün cavab elə müsbətdir. Qarır. Deməli, burada ədədin yerində, bak buradakı ədəd hanı? Buradakı ədədin yerində 4 olmalıdır. Doğrudan da 4'dən 9'u çıxanda görəcəksiniz ki, mənfi 5 eləyir. Lütfən silirəm. Keçdik C bəndinə. Deməli sən də bir dənə x-dir, bilmirəm hansı ədəddir. Bundan çıxıblar mənfi 5-i bərabər olub 10-a. Düzdürmü? Azalan, çıxılan fərq. Azalanı tapmaq üçün nə edirdik? Çıxılanla fərqi toplayıb. Çıxılan mənfi 5-dir, fərqim 10-dur. Yəni mənfi 5-in üstünə 10-u gəlməliyəm. Burada x bərabərdir. Biri mənfi, biri müsbət olduğu üçün böyükdən 2-ci çıxırıq, 10-dan 5-i çıxırıq. Cavab olur 5 modulca böyükdən. Və modulca böyük müsbət olduğu üçün cavab müsbət 5 kimi də qalır. Deməli burada bax bunun yerində 5 olmalı imiş. Və salam. Yerində qoysunuz, yoxlusunuz, gözünüz ki, düz gəlir. Sidirəm bunda. Keçirəm C bəndinə. Mənfi 12 çıx nəsə, bilmirik də, mənfi 12 çıxılsın nəsə, x deyirəm o nəsə yenə də bərabərdir sıfıra. Yenə də azalan, çıxılan fərq. Bak, bu çıxılan tapmaq üçün, x tapmaq üçün biz neynirdik? Çıxılan tapmaq üçün, azalandan fərqi çıxırdıq, əzbər bilirik bu qayda. Yəni, mənfi 12-dən çıxmalıyıq sıfırı. Və burada da x bərabər olur. Mənfi 12-dən 0 çıxanda tezələ mənfi 12-nin özü qarda. Yəni 0 onsuz heç nəyi təsir eləmir toplama çıxmada. Deməli bu x-in yerində mənfi 12. Bax buradakı bilmədiyimiz ədəd nədir? Mənfi 12 olmalıdır. Bu mötərizənin içində belə. Və salam. Bununla da işimiz bitdi. Keçdik D bəndinə. Hamısını artıq bu formada gedə bilərsiniz də. Dediyim kimi x ver, tənlik kimi həll edin. İndi gəlin biraz şifahi düşünməyi də öyrədim sizə. Tənliklə göstərdim ki, hansı ki şifahi biləm ki, çoxsu çətinlik çəkəcəkdir. Ona görə biraz tənliklə göstərdim ki, hamısı istifadə edə bilsin. İndi baxaq, şifahi necə düşünərəm? 1 çıx nəsə mənfi 1 eləyib. Düzdür? 1 çıx nəsə mənfi 1 eləyib. 1 çıx nəsə də 1-in üstünə, mən sizə daha rahat yol göstərim bir dənə də. Məsələn, siz normalda 7 çıx 5, 1 çıx 2 eləyir də. Düzdür? Bir dənə də yol deyirəm sizə. 5 çıx 7 veriblərsə sizə. Görürsən ki, 5-dən 7 çıxmaq olmur axı. Sən də böyükdən 2-yi çıx, 7-dən 5 çıx nəsə eləyir 2-yi.
Əgər çıxmaq olmurdusa, bu kiçik gəlsə, cavab sadəcə olaraq mənfi 2 alınacaq. Yəni ki, necə ki 7 çıxıb 5 2 eləmir, bunlar tərsinə böləndə 5 çıxıb 7, o da 2 eləyir. Sadəcə olaraq mənfilisini. Yaxşı. Bax, o cür düşünə bilirsənsə, o qaydanı bilirsənsə, bax, şifahi daha rahat olacaq. Şifahi çünki görür, biraz fərqli yollar da bilirsən. Yəni neçədən 1 çıxanda 1 eləyər, 2-dən. Deməli burada 2 olmalıdır. 2-dən 1 çıxanda 1 eləyir, amma 1-dən 2 çıxanda mənfi 1 eləyir. Yəni ki, başqa-başqa qaydalarla tapa bilərsiniz, amma bu daha rahatdır. Yəni, bu çox asandır. 100-dən neçə çıxanda 9 eləyir, 91. 100-dən 91 çıxanda 9 eləyir də, bunu su kimi bilirsiniz. Burada 90-dan ne çıxıblar? Mənfi 90 olub 0. 90-dan 0 neydi? Yo, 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 üzr istəyirəm. 90-dan 180 çıxıblar. Çünki bax 90-dan 180 çıxa bilmirlər, bayaq deyim qayda. Çıxa bilmirsən də, ona görə 180-dən 90 çıxırsan, cavab verir 90 tezdən. Amma kiçikdən böyük çıxdığı üçün tərsinə mənfi 90 olacaq cavab. Və ya bayaq dedim ki, x-dan həll eləyə bilərsən. Mən indi vaxt getməsin deyə x-ları özünüz yazıb həll eləyə bilərsiniz. İndi yenə də o dediyim qayda isə 2 çıx nəsəsə mənfi 6 eləyib. Deyirəm ki, nəsə çıxanda 6 eləmir. Amma nəsə 2 çıxanda 6 eləyir. Bax 8-dən 2 çıxanda tərsinə baxıram 6 eləyir. Deməli 2 çıx 8 mənfi 6-nı verir. Çünki 8 çıx 2 6 eləyirsə 2 çıx 8 mənfi 6 eləyir. Bax belə bir qayda deyim də sizə bunu əlavə edirəm. Həmişə yadda saxlayın. 7 çıx 2 5 eləyirsə bunun tərsinə siz versələr 2 çıx 7 də 5 eləyəcək amma mənfi 5. Başa düşdünüz? Bax ona görə düşündüm. Bax 2 çıx neçə mənfi 6 eləyir bilmirəm amma neçə çıx 2 6 eləyir bilirəm. Biləm ki 8 çıx 2 6 eləyir. Deməli bunların yerini dəyişə bilərsə 2 çıx 8 də mənfi 6 eləyir. Bax bu cür düşünə bilərəm. Qayda olaraq bu cür də düşünə bilərəm. Amma əsas qaydanı onsuz da dərsin əvvəlində demişik. Deməli 3 dənə də işimiz bitdi. Keçdik 4-ə. Nə yazıblar? Ə bəndinin burada götürülən nümunəsini veriblər. Mənfi 15 çıx 27 bərabərdir. Bildik də azalan necə var saxlayıblar. Üstə gəl çıxılanın əksi 27-nin əksi mənfi 27 həll ediblər. Bildik. Gəlin də eyni şeyi veriblər. X bərabərdir. A bəndi yazıblar ki X bərabər bir dəqiqə. X bərabərdir. Mənfi 5 çıx 3. Yenə də azalanın üstünə çıxılanın əksini gələcəm. Mənfi 5-in üstünə 3-ün əksini gələcəm. Yəni mənfi 3-ü və burada cavab mənfi 8 alınır. B bəndi. Y bərabər deyiblər ki, mənfi 6 çıx mənfi 8. Qələm öz başına yazdı. Mənfi 6 çıx mənfi 8. Bu cür bir şey veriblər. Neyiniz? Bu çıxma əməlidir. Bu azalan, bu çıxılan da azalanın üstünə, mənfi 6-nın üstünə. Mənfi 8-in əksini, yəni müsbət 8-i gələcək. Buradakı modulca böyükdə, modulca kiçik 8-in altına çıxsayan cavab olacaq 2 və modulca böyük müsbət olduqca cavab müsbət də qalacaq. Keçdik C bəndinə. A bərabərdir 7 çıx 13. Bayaq deyim qayda. O cür də həll edə bilərsən. Mən necə demişdim? İkisi də müsbət olanda 7 çıx 13 verib də çox rahatdır bu da. 7 çıx 13-də 13 çıx 7 neçədir? 6. Deməli tərsinə yerlərini dəyişirsə cavab mənfi 6 olacaq. Birbaşa bax belə də yaza bilərsiniz. Amma indi bunu da göstərək ki, bu şifahi yollardır sizin üçün rahat formada. Amma qaydanı da tezdən göstərirəm. Görün doğru da mənfi 6 alınca yoxsa yox. Azalanın üstünə, 7-nin üstünə çıxılan, yəni ki 13-ün əksini gəlirik. Mənfi 13. Görürsən? 13 modulca böyükdə modulca kiçiyi 13-dən 7-dən çıxıram cavab 6 olur və modulca böyük mənfi olsun cavab mənfi 6-nı verir. Daha, amma bayaq demək olan daha rahat tapmışdıq. Baxır hansı misalı nəyi tətbiq edəcəksiniz də. A, B, C keçdik C-yə. Mənfi 11 çıx 9. Azalanın üstünə, yəni mənfi 11-in üstünə çıxılan 9-un əksini gələcəm. 9-un əksi mənfi 9 deməkdir. Bunun da cavabı mənfi 20 alınacaq. Keçdik D bəndinə. D bəndi. Mənfi 13 çıx mənfi 20. Bərabərdir C zat. Bunlar daha mən yazmadım. Birbaşa cavablar tapıram. Burada P-yə bərabərdir. Bunu neyini yazmayayım? Mənfi 13 çıxılsın mənfi 20. Yenə də azanın üstünə, mənfi 13-ün üstünə çıxılanın, mənfi 20-nin əksini, yəni müsbət 20-ni gəlirəm. Modulca böyükdən kiçiyi çıxıram, cavab olur 7. Və modulca böyük müsbət olsun, hələ müsbət 7 kimi də qalır. Keçdik Y bəndinə. Hanı Y bəndi? Mənfi 24 çıx 19. Mənfi 24 çıx 19. Azalanın üstünə, mənfi 24-ün üstünə çıxılanın 19-un əksini gəlirəm. Yəni mənfi 19-u. Burada alınır cavab mənfi 43. İkisi də mənfi olduğu üçün toplayıb qabağına mənfini qoyuram. Ə bəndini yazmayacağım, çünki özləri burada nümunədə yazıblar. Keçirəm F bəndinə. 51 çıx mənfi 11. 51 çıx mənfi 11. Yəni 51-in üstünə bunun əksini gələcəyim deyə bilərəm, amma daha rahat yollardan birisi bu sünədir. 2 dənə çıxma gördük, götür nə ola biləşdirin avtomatik. Bu 51, 2 dənə çıxma görməmişsən, götür birisini o birisinin üstünə qoy, bunu üstə gəlirlər 11 və s.
Ya bunu bunun üstüne koysam 3'te göre olur. Olur 11. Bu cürü düşünebilirsiniz. Cevap 62. Bu da asant yollardan birisidir. Onsa gayden yanında eyni cevabı gelip sıkırsan. F idi bu. Biraz silim. Digər bənd dərsində yeri kalsın. F'e kim gelmiş? İyi. Yadda saxlayaq. Yadımızdan çıkmasın. Bir dakika. Qalmışsın silim de daha silmişken. Onsa videonu geriye verip bakabilirsiniz. Delete. Neyin edin lan böyle? Ne oyun çıxartdı burada? Heh, sildi bunu. Qələmi götürürəm. F'e kimi gelmişti, keçdik J'ye. J bendi. Mənfi 18 çıx. Mənfi 18. Bunu aslında məntiqlə də baxanda görürsünüz ki 0 alınır. Yəni heç qaydana təbii olmaz. Mənfi 18 dirişə qulaq as. Çıx. Mənfi 18. Yəni mənfi 18-dən mənfi 18. Eyni ədəddə neyin ədədi çıxırsan. Təbii ki 0 olacaq. Amma indi qaydana gedək. Bu zaman nə edirik? Birinci ədədin üstünə, yəni azalanın üstünə. Çıxılanı əksini gəlir. Üstünə gələn mənfi 18-in əksini, yəni müsbət 18-i. Və əks ədədlərin cəmi də var. Biri mənfi 18, biri müsbət 18. Neçəyə bərabər oldu? 0-a. Heç salam. Keçdik bu J idi. H bəndinə. H, H. Mənfi 20918, mənfi 20918 çıxılsın. Neçə gözüm yaxşı görmür. Neçə dənə biri var burada? Deyirsən 5 dənə. 11111. Bərabərdir. Ne edəcəm gəldə? Birinci ədəd azalanın üstünə çıxılanın, yəni 11111-in əksini gəlirəm. Yəni mənfi 11111-i gəlirəm. Bərabərdir. 11000 bunları toplayanda şifahi toplamağa çalışıyorum. Mən ikisi də mənfi olsun birinci toplayıram, qabağına mənfi qoyuram, adi forma toplayacağım. 20-nin 11, 31000, 900-nin 132000, düzdür 32000, 29 səhv eləmədimsə. 32029. Bu neydi? H bəndi idi, H bəndi. Keçdik sonuncu İ bəndinə. 100.990 100.990 100.990 çıxılsın 999.900 999.900. Bu da bərabərdir. Yenə də bunun üstünə bunun əksini gələ bilərsiniz və ya görürsən o 100.999.000-dən bazıdır da bazıdan böyük çıxa bilmirsən. Böyükdən bazıdan çıx cavabı mənfi yaz yenə. Bayaq dediyim şey. Əgər belə olanda çıxa bilmirsənsə tərsinə fırladanda cavab neçə olsa onu tap amma mənfi ilə yaz yenə. Neysə mən birbaşa asant yolla yazıram. 999.000-dən 100.000-i çıxanda olur 890. 6-6 çıxmaq lazım deyə. 9 çıx 0. 9 10 çıx 9. 1, 9 çıx 9, 0, 8 çıx 0, 8, 9 çıx 0, 9, 9 çıx 1, 8. Yəni bu səhifəyə yazacağım. 8, 9, 8, 0, 19, 8, 9, 8, 0, 19, 8, 9, 8, 0, 19. Bir dənə yoxlayım özümdə. 898.019 tapdım. 998.019. 999.009 düzdür. Cavab olur bu. İyi məndən işimiz bitti. 4-cü tapşırıqla təmiz. Keçsək 5-ci tapşırıq. Amma bir dənə bu lövhəni silim burada təmiz. Qələmi götürüm. 5-ci tapşırıq. İfadələri sadələşdirin. Başlayaq. A bəndi. 3 çıx 19. Qaydaya necə geçecek? 3 üstə gəl, mənfi 19. Amma rahat yollardan birisi neydi? Mən söz edeyim. Görsən belə çıxmağa məlisə, ikisi də müsbət də 3 çıx 19. Sən 19-dan 3 çıx, neçə verir? 16. Düzdür, amma mənfi 16. 19 çıx 3, 16 isə bunların yerini deyişin. 3 çıx 19 bunun əks işarəsi eləyir, mənfi 16. Yaxşı bunu yapsan, A çıx B, hər hansı iki ədədin fərqi. Nəyə bərabərdir? B çıx A'nın əksinə. Yəni bunun tərsinə fırlanında cavab nəsə olsa onun əksinə bərabər olur. Bu qaydanı da yadda saxlayın. O qayda yazsam bunu şifahi test tapa bilirəm. Keçdim B bəndinə. Bax B bəndi oxşardı ona. 11 çıx 22. Əlbəttə 11-in üstünə mənfi 22 gəlib cavab tapa bilərsiz. 11 üstə gəlib bunun əksi mənfi 22. O cür yaza bilərsiz. Mən də asan yoldurum. 11-də 22 çıxa bilmərəm. 22-də 11 çıxa bilirəm də tərsinə. Bəli. Cavab nəsə verir 11. Amma qabağına mənfini də qoyuram. Keçdik C bəndinə. Mənfi 2 çıx, mənfi 6. Mənfi 2 çıx, mənfi 6. Bax burada da rahat yol nədir? Hələ heç düşünmədən. Mənfi 2, 2 dənə çıxma üstə gəldi deməkdir də. 2 dənə çıxma yanbayan üstə gələ çevrilir. Üstə gəl 6. Bax bu cür də yaza bilərsən. Onsa eyni qaydada o gəlir. Azalan üstə gəl mənfi 6-nın əksi müsbət 6. Gəl də eyni şey gəlir. 6-dan 2 çıxanda cavab 4 olur. Keçdik C bəndinə. Mənfi 56 çıx 13.
mənfi 56 üstə gəlir, çıxılanın əksi. 13'ün əksi nədir? Mənfi 13. Yəni ikisi də mənfi olduğu üçün toplanırlar buna 69 ev. Mənfini də qoyuram qabağına. A, B, C, C. Keçdik D bəndinə. 63 çıx, mənfi 63. 2 dənə çıxma görən kimi mən bunu avtomatik 63 üstə gəl 63 yaza bilərəm. Və ya qaydama görə azalan üstə gəl çıxılanın əksi. Yəni mənfi 63 əksi olsun, müsbət 63 üstə gəl. 63 üstə gəl 63. Eyni şeyə gəlib çıxır. Cavab oldu 126. Keçdik A, B, C, C, D, Y-yə. Mənfi 41 çıx, mənfi 39. 2 dənə çıxma görən kimi mən birbaşa mənfi 41, bu 2 çıxmağa birləşib üstə gəl edib 39 kimi belə yaza bilərəm. Amma qaydamız nə idi? Eyni şeyə gəl çıxır olsa azalan mənfi 41 üstə gəl çıxılanın mənfi 39-un əksi müsbət 39-u gəl. Gəl də eyni şeyə gəlib çıxır. Modulu böyükdən kiçiyi çıxıram. 41-dən 39 çıxıram. Cavab 2 olur. Modulu böyük mənfi olduğu üçün mənfini qoyuram bura. Hardayam? Y-yə kim gəlmişəm? Ə bəndindəyəm. Ə bəndi. Mənfi 28 çıxılsın 17. Yenə də mənfi 28 azalan üstə gəl 17 çıxılanın əksi. 17-nin əksi nədir? Mənfi 17. Bilirsən, ikisi də mənfi olduğu üçün toplayıram. 18, 17 cavab olur 45 və mənfini qoyuram qabağına. Keçdik sonuncu F bəndinə. Mənfi 1 çıx 15. Mənfi 1 çıx 15. Azalanım mənfi 1-dir. Mənfi 1 üstə gəl çıxılanım 15-in əksi. Yəni ki 15-in əksi nədir? Mənfi 15. İkisi də mənfi olduğu üçün 1 ilə 15 toplayıram. Cavab 16 olur. Qabağına mənfini qoyuram. 5-ci tapşırıqda işim bitdi. Lövhəni təmizləyək. Keçək bu səhifənin sonuncu 6-cı tapşırığına görək. Orada nə var? Neçə nümunə zat da veriblər. Görək o nümunədə nədir? Ona uyğun həll edirik. 6-cı tapşırıq. İfadələn qiyməti tapın. Bir dənə nümunə də verib. A bəndi nümunəsini verib. Onda A-nı biz həll eləməyəcəyik. Çünki özləri verib. Misal belədir. Mənfi 34 çıx, 26 çıx, mənfi 12. Belə bir misal verilib. Mənfi 34 üstə gəl. Birinci azalandı. Bax, birinci azalandı. İkinci, üçüncü. Bunlar artıq çıxılandı. Mənfi 34-dən çıx filan, çıx filan, çıx filan. Onlar hamısı çıxılan sayılır. Və qaydamıza görə biz neyin edirik? Azalanın üstündə çıxılanın əksini gəldi. Bax, baxın, azalan necə var? Saxlıqlar. Mənfi 34 üstə gəl. Çıxılanın 26-da. Axı, 26-ın əksi. Mənfi 26 tezdən üstə gəl. Bu da çıxılandı. Mənfi 12-in əksi. Müsbət 12. Bax, bu cür həll ediblər. İndi biz B, C, C-də özümüz tətbiq edəcəyik. Başa düşəcəyik. Bax, B bəndində, məsəl üçün, A-nın onsuz həllini veriblər. 908 çıxılsın. Belə misalı tam götürəm. Mənfi 647 düz köçürtdüm. Çıxılsın 231. Belə bir misal veriblər. Birinci dedim azalandı. Azalanın üstünə nə gələm? Çıxılanların əksini. Mənfi 647-dir burada çıxılan. Bir də 231-dir. Mənfi 647-nin əksi müsbət 647-dir. Üstə gəl bu çıxılanın əksi. 231-nin əksi mənfi 231-dir. Və s. Sonra toplamayla rahat edirik. 908-dən 647-ni gəldi cavab olur. 1555. 1555. Aldığım cavabın da üstünə mənfi 231-i gəlirəm. Və buradan biri müsbət, biri mənfi olduğu üçün modulu böyükdən modulu kiçiyi çıxıram. Yəni 1555-dən 231-i çıxıram. Cavab olur 1324. Baxın, 1500 düzdür. Və modulu böyük müsbət olduğu üçün cavab müsbətdə qalır. B bəndindən işimiz bitdi. Lövhəni təmizləyirəm. Keçək C bəndinə. Bu üstünə xətt çəkim. C-ni də aşağıda yazım. C bəndi. Hanı? 236 çıxılsın. 546 çıxılsın, mənfi 123 belə bir misal verilib. Yenə də birincisi azalan da onsuda. Azalanın üstünə nə edirdim? Çıxılanın əksini gəldim. Üstünə gəlmələm, bu çıxılan da 546-nın əksini. Mənfi 546. Üstə gəl, bu da çıxılandı da. Bax, çıx filan şey. Mənfi 123. Bunun da əksini gəlirəm. Mənfi 123-ün əksini nədir? Müsbət 123. Bundan sonra rahat olsun deyə birinci qruplaşdırma xassəsində görə mənim üçün rahat olar ki, birinci müsbətləri toplayayım. Yəni 236-nın üstünə 123-ü gəlsəm cavab olacaq 359. Səhv eləmədim? Yox, məncə. 359. Sonra 359-un üstündən mənfi 546-ını gələrəm. Və biri müsbət, biri mənfi olduğu üçün modulu böyükdən modulu kiçiyi çıxıram. Yəni 546-dan 359-u çıxsıq cavab olacaq 87 səhv eləmirəmsə, bir dənə baxım, 350, 437, 446, 187, 87 yox, 187, 459, 539, 539, düzdür. Və modulu böyükdən modulu kiçiyi çıxdım və modulu böyüğün işarəsi mənfi olduğu üçün mənfini qoydum qabağına. Cavab oldu mənfi 187. Bu nə idi? C bəndi idi. Bununla da işimiz bitdi. Lövhəni təmizləyək, keçək. Bu tapşırığın sonuncu bəndinə, yəni ki, bunun üstündə xətt çəkim çaşdırmasın bizi, C bəndinə. Burada nə verilib misal? Mənfi 532 çıxılsın, 736 çıxılsın,
767 bərabərdir. Azanın mənfi 532-dir. Buna işim yoxdur. 532 bu yazın. Azanın üstüne ne dedim? Çıxılanın əksini gəldim. Mənfi 532 üstə gəl çıxılanın budur. 736. Bunun əksi nə olacaq? Mənfi 736 üstə gəl. Bu da çıx. Bir dənə bu var da. Bu da çıxılandı. 767-nin əksi. Yəni mənfi 767. Bərabərdir. Nə baş verir? Baxın, 3-ü də mənfi olduğu üçün toplam əldə. 3-ü də mənfi olduğu üçün 3-ünü də adi qayda toplayıb qabağına mənfi yazacağım. Mənfini də yazdım. Toplayıram 3-ünü də cavabınız olsa buraya yazacağım. 500, 700, 1200, bu da 700, 1900, 1996, o da 2003, 2100, 2035 eləyir səhv eləmədimsə. 2035. Bir dənə tezdən toplayayım, dərsin axırında səhv gelməsin. 1268, 1968, 2028, o da 7, 2035. Yox, düz eləmişəm. Cavab mənfi 2035 və salam. Bununla da işimiz bitdi. Ümid edirəm ki, bütün dərsləri rahat başa düşə bildiniz. Çıxma əməli neydi? Qısa olaraq, çox asan. Çıxma əməli gördünüzsə, hər hansı bir çıxma əməli, məsəl üçün A ədədi çıxılsın, B ədədi. Azalanla işin olmur, azalan və çıxılana baxırsan. Bax, çıxma ilə işin olmur. Soldakı azalandı, sağdakı çıxılandı. Azalanın üstünə çıxılanın əksini gəlirsən. Qaydamız budur. Ondan sonra toplamanı su kimi öyrənmişsən də bununla qabaq dərslərdə. Toplama qaydasını rahat həll edirsən. Sən əsas azalan və çıxılanı rahat təyin etməlisən. Onun üçün də bayaqdan hər dəfə deyirdim ki, azalan və çıxılanı təyin etmək üçün bir dənə çıxma var ha bunun arasında. O çıxmaya fikir vermə. Bunun sonundakı bütöv, bunun qabanda mənfi də olsa, nə olur olsun, bütövlükdə bu azalan sayılır. Bunun da qabanda mənfi olsa, olmasa fərqi yoxdur. Bu nə formadadırsa, bu çıxmaya fikir vermə. Bu çıxma bu mənfi B eləmir ha hələ ki. Çünki bu çıxma bunun azalan çıxılan yeri. Bax, sən buna bax. Aa, çıxmadan sonra bir dənə də çıxma varsa, mənfi B, tamam, bu mənfi B-dir. Yox, çıx burada B isə, bu çıxmanın ona daxil yoxdur. Bu çıxılan sayılır bütövlükdə B. Müsbət B-dir. Bunun əksi ona görə mənfi B kimi bura yazılır. Azalanın üstünə çıxılanın əksini gəlirsiniz. Bu qədər sadə və azalan və çıxılanı rahat təyin edə bilməz. Bunu rahat təyin edə bildiniz ki, bu çıxmada bu azalandı, bu çıxılandı. Ondan sonra da azalanın üstünə çıxılanın əksini gəl, əks işarəsini. Müsbətdirsə mənfi elə onu, mənfidirsə müsbət elə əks işarələri də su kimi öyrənmişsiniz. Neyi yaxşı başa düşmürsünüzsə bu dərsdə. 100% sizin əvvəlki dərslərdə boşluğunuz var. Onları mütləq mükəmməlləşdirin, izləyin. Yoxsa belə başa düşülməyəsi dərsdir, çox asan dərsdir. Ardıcılıqla gəlirsəniz. Yox, arzuyla gəlmişsənsə, baxan üçün bu nə danışır, əksədədir, modul, toplama, çıxma. Təbii ki, sənə çətin gələcək. Çünki biz əvvəldən öyrənirik gəlmişək, sən onları öyrənməlisən. Və salam, bu video dəstək bu qədər. Növbəti video dəstək görüşərik. Diqqətinizə görə çox sağ olun. Sağ olun.